Məhərrəm ayının gəlişi ilə əlaqədar Gürcüstanda yaşayan müsəlmanlar Məhəmməd Peyğəmbərin əziz nəvəsi İmam Hüseyn və onun tərəfdarlarının xatirəsinə əza məclisləri təşkil ediblər. Sözü gedən məclislər Gürcüstanın bir sıra bölgə və bələdiyyə və kəndlərindəki məscidlərdə, eləcə də Hüseyniyələrdə keçirilir. Hüseynim vay, Hüseynim vay. Marniyuli mərkəzi İmam Əli məscidində təşkil olunan matəm mərasimində mərsiyələr oxunub, sinəzəli mərasimləri icra olunub. Marniyuli Bələdiyyəsinin Qızıl Haclı kəndindəki İmam Həsən məscidində Məhərrəm ayının ilk əzan məclisi izdihamla baş tutub. Yüzlərlə qadın və kişinin iştirakı ilə mərasimdə məscidin axundu Kərbəlayı Fuad İsayev Qurani Kərimdən ayələr tilavət edib və müsəlmanlara başsağlığı verib. Daha sonra ilahiyyatçı Hacı Qurban Murquzov mötəbər günlər münasibəti ilə icma üzvlərinə başsağlığı verərək Məhərrəm ayının əhəmiyyəti, İmam Hüseynin əza məclislərində iştirakın fəziləti və tarixi hadisələr haqqında çıxış edib. Qızıl Haclı kəndindəki əza məclisində İranın Gürcüstandakı fövqəladə və səlahiyyətli səfiri Seyid Əli Mucanidə iştirak edib. Peyğəmbər qədirətun və səslədi, məndən sonra